işğaldan azad olunmuş ərazilərdə 8 yeni peşə təhsili müəssisəsinin tikilməsi nəzərdə tutulur ki, yenidən qurulması bəzi hallarda. O cümlədən artıq Füzuli şəhərində yeni peşə təhsil müəssisəsinin növrəsi qoyulub və bu proses artıq tikinti prosesinə başlanılıb. 2 ildən sonra təxminən biz artıq Füzuli şəhərində tamamilə yeni peşə təhsilinin tələbələrini görə biləcəyik. Bu sözləri Elm və Təhsil Naziri Emin Əmrullayev, ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş güclü iqtisadiyyat üçün Azərbaycanda peşə təhsilinin inkişaf yolu, gələcəyi baxış konferansında çıxışı zamanı deyib. Şuşa şəhərində olan peşə təhsil müəssisəsinin deməli, yenidən qurulması prosesinə start verilib. O cümlədən Cənab Prezidentin yeni imzaladığı Qarabağ Universitetinin tərkibində də Xankəndi şəhərində bir peşə təhsil müəssisəsinin olması planlaşdırılır. Nazir əlavə edib ki, 12 min tələbənin adam başına maliyyələşməyə keçidini növbəti 3 il ərzində təmin etmək planlaşdırılıb. Burada yaxşı bir məqam ondan ibarətdir ki, eyni zamanda Cənab Prezidentin imzaladığı bu fərmana görə bizə müəyyən istiqamətdə differensiallaşma aparmaq imkanı da verilib. Məsələn, əgər fərqli keyfiyyət standartı ortaya qoya bilirsə məktəb, biz ona əmsallaşma tətbiq edib, məsələn, adam başı maliyyələşməni 1.5 dəfə daha çox vermək səlahiyyətimiz də var. Konfransın keçirilməsində məqsəd peşə təhsili sayəsində ölkəmizdə son illər aparılan islahatlara diqqət çəkmək, bu istiqamətdə fəaliyyət göstərən maraqlı tərəfləri bir araya gətirərək faydalı müzakirələr təşkil etməkdir. Konfrans panel müzakirələrlə davam etdirilib. Müasir dövrümüzdə